Layihələrin idarə edilməsi. Son dövrlərdə biznes sahəsində xüsusi diqqət ayrılan sahə. Bu sahəyə bu qədər diqqət və tələbat varsa, nə üçün dünya statistikası həyata keçirilən layihələrin yalnız 40%-nin uğurlu olduğunu göstərir? Bu, bir çox məsələlərin ucbatından baş verə bilər. Məndən tez-tez soruşurlar ki, layihəni nədən başlamaq lazımdır? Ya da nə üçün layihə zamanı hər dəfə gözlənilməz problemlər ortaya çıxır? Və ya sifarişçi layihə tələblərini tez-tez dəyişir, amma ödənişi ya da icra tarixini dəyişmək haqda düşünmür. Belə olan halda nə etməli? Bu kimi suallara cavab tapmaq üçün həm nəzəri, həm də praktiki, xüsusən də yerli mühitə uyğunlaşdırılmış praktiki biliklərə ehtiyac duyulur. Biz də məktəbimizin iştirakçılarına həm ənənəvi waterfall, həm də müasir agile adlandırılan üsulları nəzərə alaraq bilikləri və təcrübəmizi ötürürük. Dərslərimiz isə 3 tədris səviyyəsində təqdim edilir. Bunlar ilkin, orta və peşəkar səviyyələrdir. Bir sözlə məqsədimiz hər kəs üçün ona uyğun tədris planı ilə irəliləyərək ən yüksək nəticə əldə etməkdir. Azercell Akademiyasının layihələrin idarə edilməsi məktəbi planlaşdırılmış işləri vaxtında, bütövlükdə və yüksək keyfiyyətdə həyata keçirməyi öyrədir. Azercell Akademiyasının layihələrin idarə edilməsi məktəbində siz kiçikdən böyüyə istənilən layihəni uğurla həyata keçirmək, proses zamanı lazımi sənədləşmə işini görmək, işi asanlaşdıran proqram dəstlərindən istifadə etmək, layihələri məqsədə uyğun olaraq fərqli üsullarla yerinə yetirmək, layihə üzrə iş yükünü öncədən müəyyən etmək, həm düzgün plan qurmaq, həm də planlaşdırılmış işləri vaxtında və bütövlükdə həyata keçirmək, büdcə tərtib etmək və layihə boyunca ona nəzarət etmək, riskləri hesablamaq və idarə etmək, layihə komandasının və sifarişçinin razı qalmasını təmin etmək kimi mövzuları daha dərindən öyrənə biləcəksiniz. Bütün bunları sizə öyrətmək üçün səbirsizlənirik. Çünki bunun üçün dərin biliyimiz və zəngin yerli və beynəlxalq təcrübəmiz var. Əgər layihələrin idarə edilməsi sayəsində biliklərinizi təkmilləşdirmək, karyeranızda uğur qazanmaq və hədəflərinizə çatmaq, çalışdığınız şirkətə fayda vermək və birlikdə böyümək arzusundasınızsa, sizi dərslərimizə dəvət edirik. Azercell Akademiyası. Öyrənirik, öyrədirik.